Bəli, xiyarları böyük-böyük doğrayıb, amma... Kişi bax, saçımdakı nə var? Neymişsən? Sağ ol, ürəyim. Qəşəyim, bu istidə, onsuz da yemək-yemək olmur. Şey, mənim üçün, bu xiyar qatıq. Hətta əli, sən üz maskam, deyə o mənim. Üz maskamdır. Hə, o nə yiyirsən? Üz maskamdır. Hə, qız, belə üz maskası olar. Hə də. Ola bilsin, maskamı haradaysa qoymuşsa, yadına. Heç yerdə qoymuşsa, mənim üz maskamdır. Şey, mən indiyə qədər sən maskovu, nə bilimi, o saç rəngivi, pomadovu yemişəm, hə? Görmürsən, buna bax, orası bir az böyük doğramışsam, doğramaşdı da bu qəşəyim. Donu doğramışdım ki, belə bütün üzümə vuracaqdım, gözümün altına qədər qoyacaqdım da, üz maskamdır. Sən üzvü qırxanda başı açıb marazilkaya soxursan, ne belə, saxlayırsan, ne başı belə marazilkaya, mən soruşuram, ne istəyirsən? Həmə onda üzüm yanır da, orası alıram ki, biraz soyusun. Və mən də bunu üzümə vururam ki, cavan qalsın da, gözəl qalsın. İndi belə sırkizən bu axroşkanı üzündə hazırlayırsan, həyatım, ömrüm. Deyirəm, bax, sən deyir, biraz üzvün iyi gəlir bundan. Qulaq asır. Onda sənə bir dənə söz deyim, ürəyim. Bas, deyək ki, bu sənə üz maskandırsa, bugün mənim qardım cavan qalacaq. İçimi çalatım, təravətli qalacaq. Sən bugün ne keçdim, sən sabaha hazırlaş cavan olmağa. Bir çoğumuzda 2 dənə, 3 dənə saxla da bu. Deyirəm, üzü maskamdır, qutlar da. Evdə nə var, nə yox, hamısını elə qarına tökürük. Maska eləyəcəm, demirəm sənə. Üzvün yağı keçimi ona verib, səhər biraz rezin kimi olmama. Ömrüm. Bu gün sakitçilikdir də, hə, inşallah sakit. Yox, qonaqlar gələcək. Kim gələcək yenə? Səhərin gözü açıldı. Kimdir gəlir yenə? Çox dəyərli, çox hörmətli. Ağzımın danışığına fikir ver. Kimdir belə, kimdir yaxud? Yenə də bir yuxarıdan gələndir, varlığına... Lah yuxarıdan. Bələdiyyə sədridir, kimdir? Qaynatamdan da yuxarı. Qaynatamdan da yuxarı? Mənim qaynatamdan yuxarı kim var ki, bir nə? Ay, əmimə qurban olaram. Xoş gəldin, əmi. Əmi, xoş gördük, qızım. Xoş gördük, xoş gördük. Yətərsən mi? Xoş gördük, xoş gördük. Səni mənim evimdə görmək, nə gözəl, nə gözəl. Qurban olaram. Mən sənə qurban olaram. Mən də buradayım, əmi. Kimdir bu oğlan? Kimdir bu? Əmi ilə tanış edəm sən mənə? Yoldaşımdır, əmi. Hə. Yezdəyəm, əmi. Yezdən, xoş gördük, xoş gördük. Öpəlindən, əmin Xoş gördük. Xoş gəldik. Necədir? Yaxşıdır, əmi, yaxşıdır. İncirib eləmir ki sizi? Yox, əmi. Yox, əmi, mən də harada gördüm cürət. Xoş gəlmiz, əmi. Çıxarda ayakkabıları gəl, xoş gəlmiz, əmi. İndi ki, başladım. Saçın üzünə dəysə, telini qıskanırım Birinə söz söyləsən, dilini qıskanırım Saçın üzünə dəysə, telini qıskanırım Birinə söz söyləsən, dilini qıskanırım Qıskanırım səni bən Qıskanırım qəlbimlə, bu nasıl aşq Allahım, öləcəyim dərdinlə Qıskanırım səni bən, qıskanırım qəlbimlə Bu nasıl aşq Allahım, öləcəyim dərdinlə Sakın bakma gözüme,
gözünü kıskanırım. Seni salan kemerinle belini kıskanırım. Sakın bakma gözüme, gözünü kıskanırım. Seni salan kemerinle belini kıskanırım. Kıskanırım seni ben, kıskanırım kalbimle. Bu nasıl aşk Allah'ım, öleceğim derdinle. Kıskanırım seni ben, kıskanırım kalbimle. Bu nasıl aşk Allah'ım, öleceğim derdinle. Deli ediyor beni sevginin her bir günü. Okşadıkça o beni, elini kıskanırım. Deli ediyor beni sevginin her bir günü. Okşadıkça o beni, elini kıskanırım. Kıskanırım seni ben, kıskanırım kalbimle. Bu nasıl aşk Allah'ım, öleceğim derdinle. Kıskanırım seni ben, kıskanırım kalbimle. Bu nasıl aşk Allah'ım, öleceğim derdinle. Öleceğim derdinle. Ay əmin, nə gözəl oxundan bizən. Allah. Sağ olun, təşəkkür edirəm. Mən bu qızıma bir balam kimi eşq elədim. Bunu ay, oxudum onun dilindən. Ay, can əmin. Şanam var bizdən. Yəni bir-birimizi qıskanırıq da. Ha, kimsə gəlirdi, əmin? Əmin, kimsə gəlirdi? Gör kimdir qızım. Bax, qızlar, sana. Siz nə gec gəldiniz əmidən ayrı? Hə, bunlar hamısı mənim. Əmi, bizdən qabaq gəldi. Ha, siz niyə belə gec gəldiniz? Qoğumlar da Əmzan. Bəli, bəli, bütün qardaşım qızları da, hamısı gəlir. Çox gözəl eviniz var, amma yollar yaxşı. Sizindir. Bizimdir, ay çox sağ ol. Hoş gəldin, ay. Təşəkkür edirəm. Əmin qızlar, maşallah, mərifətli. Gəlin, gəlin, gəlin. Bəli, bəli, mərifətli qızlar. Hə, gəlin, gəlin. Deyə baxın, görmə. Artan ne oldu bakın? Hele bildim ben sizde onu. Takıllı. Gel keçin. Yuhari başa keçin. Ben hayır dua veririm bu sizin eve kızım. Çok sağ ol. Mübarek olsun. Uzun ömürlü olasız inşallah. Çok sağ ol. Otur Hamza, otur Hamza. Emin yuhari başla. Yo yo yuhari başla. Burada. Ha ha yuhari. Başla. Başla. Ah sağ ol. Kalımız siz bizim. Şeref bize ne alıp getirirler? Yallah. Ne güzel. Qalstuk deyil, mənim üçün deyil. Yox. Qalstuk deyil. Qalstuk deyil. Güzeldir. Hardandı bu Nigar? Pakistandan. Pakistandaydın? Ne inirdin? Ha, Pakistanlılar böyle elde satırlar onlandı. 2 mənət, 4 mənət. O kitaylardır. Ha, o kitaylardır izlisin ben. Ay, ne güzeldi. Şal. Çadramı sallan başıma. Çadramı deyil, sallan başıma. Ha? Yaraşdı. Yaraşdı. Maşallah, gözələ nə yaraşmış. Ay, əmi, çox sağ ol. Maşallah, bir əllər çalağın alınmışlar. Maşallah, maşallah. Süfrəni qəşəf bəzləyim mən indi, gözəl-gözəl şeylər gətirim, yiyə içə, biraz da söhbət edəyək. Əmi, tox gəlirlər, mənə nə gəlir? Tox gəlməyiblər, səhərdir, o başlarına bir qəşək qəfaltı, gözəl bir şey. Hə, Pakistanda nə yedin? Oxumağa getmişdim, konsertə çağırmışdılar. Pakistan dilində? Pakistan dilində, bəli. Qoğuz bilir də, hamısın bilir. Hamısın bilir də. Pakistan dilində də orada, ha? Bəli. Aa, mikrofon verə bilən Pakistan dilində nəsə? Nə yox? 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 Nə yox?
yok. Aynı narahat olma. Sen bu ahım kızları görüntüleri yalandan deyirler. Sevdatlılar. Pakistan'a ol. Dediler buradan Pakistan'a... Ne dildə istəyirsən? Pakistan yaşlılar alırlar, gəlirlər deyirlər ki, Pakistana yetmişdik. Yəni mənim qardaşım qızları talantlıdılar. Ha, maşallah olsun. Baxmayın, mən belə avad işləri görən deyirəm, prosta ki, siz gəlmisiniz, yəni mən biraz belə ayağa düşmüşəm. Am gəlib onu öyrən, öyrən bilmək lazımdır. Bəli, lazımdır. Nə lazımdır, deyirəm mənim. Öyrənmək lazımdır. Ha, buna çox şey öyrətdinən. Biraz desən yuxarıdan gedir ha mənim bu kürəkənim. Hə, onda var biraz. Var. Hə. Bunu belə məncə bu kökərməyə meylli adamlar da öyle bir şirniyyat lazımdır olar ki götürürsən bunu. Dəhşət kökərməyə meylli adam deyil. Hə, onda. Kökərməyə meyllisən. Bu hansı? Meyllisən yoxsa çox meylliyəm, çox. Nə yersən, nə içirsən, nə yenirsən? Nə bilirəm. Nə sevirsən? Şirniyyat sevirəm. Şirniyyat çox sevirəm. Ən çox da xəmir yeməkləri sevirəm. Ha, xəmir yeməyi, xəmir yeməyi yoxdur bizdə bu gün. Yaxşı gələn menüdə bənəcə qəşi kalmasalı səndirinizə. Xəmir deyəndə, yəni siz hansı Romadan bölgədən? Biz Qarabağ. Qarabağlılar xəmir yeməyi sevmir axı. Yəqin ana tərəfim oxşamışam da. Ana tərəfim Şamaxıdadır. Şamaxıdadır. Bəlkə o tərəfdə var. Qarabağ tərəf şüyüddü aş. Bəli. Kabab, daha çox hər şeydə sevirlər. Əmi, neçə yaş oldu və indi necə qidalanırıq, necə yeyirik, neyirik? Bu gələn il Allah qoysa aprel ayının 10-unda əbimin 80 yaşı olacaq. Ay maşallah. Qızlarım bilir, siz də bilirsiniz. Qaldı ki bu ümumiyyətlə hər sahədə yeməyin özü bir böyük mədəniyyətdir. Gərək bunlardan biraz qidalanmanı gözləyəsən, toxumayasan özün. Məsələn mənim bu qızım gecələr bəzən yeyir. Bu yox, bu yemir. Sizdə də bilmirəm, burada dəfədaraq itiribsiniz ya yox. Nə vaxt yeyirsiniz, yemirsiniz, onu bilmirəm. Bəlkə köçəndən sonra xəbərim olmayıb. Mən hərdən belə özümə iradəmi tuta bilirəm. Ay yaşa. Hərdən bax, sən bizə gəlib gedəndən sonra həmişə bir dəfə, mən halı deyən ki, baxırdım ki, soyduz da heç nə qalmayıb. Gecələr biraz kökəlməyən istəməyən, gecələr... Qətiyyən yemək olmaz. Qəti yemək. Gecə. Səhər, əmi, bir də nahar vaxtı. Əmi, gecə gəlir axı, nə gəlirsə adama. İlham gəlir. İlham gəlir. Yeməli deyə bir... Əmiyə gecə gəlmir də, əmi rahat özünü hiss edir. Əmiyə gəlmir. Əmi gündüzlər gəlir, əmi də gündüzlər qidalanır. Bəs edir əmiyə. Sağ olun. Hə, əmi, deməli, səhər, məsələn, səhər gün orta əmi nə yeyir? Səhər nə yeyir, süz yeyir. Nehrə, bal, qayma. Əmi nə yiyir, əmi nə yiyir, bu dəqiqə səhər nə yiyir? Nehrə yağı, bal, qoz. Yox, yox. Ona yox. Əmili deyil. Ona çox qalır əmili. Ona çox qalır. Ona çox qalır. Ona çox qalır. Bal, yağ. Bal lan. Qayma. Bal, yağ. Orta da Allah verənin nə Şam qadağan. Şam qadağadır. Şam qadağadır. Neçə illərdir əmircanı Şam yoxdur. Şam yoxdur. Nə şamı? Yemək şamı. Axşam yemirsin. Qətiyyən. Əmi necə qalırsın onda? Axşam heç nə yemirsin. Əmircanı. 5-dən 6-dan sonra heç nə? İradiyə bax da indi əmircanı. Neçədən sonra heç yemirsən əmircan? Saat 4-dən sonra qadağadır. Heç nə yemirsən. Bəli. Olmaz. Əmircan, gecə 4-dən sonra deyirsiniz, yoxsa siz gün ortadan sonra 4-dən? Səhərə yaxın 4. Gecinə... Mən çaşdıra bilməzsən, mən sözü bir dəfə deyirəm. Yezinə olanda nə olar, başımıza çıxmayacaq sanki. Otur yerində, gündüz saat 4-dən sonra. Hə, gündüz 4-dən sonra deyirsiniz. Qafal indi başıma gəlir. Gündüz 4-dən sonra, deyirəm, yəni taqətiniz necə qalır belə axşam gəzməyə, bir yeriməyə. Yəni, mən Ələcavan oğlanam, 5-dən sonra yeməsəm yemək, mənim axşam heyimi olmur. Siz cavansız da, siz nə görmüşsünüz ki? Sizləri cavansız, nə görmüşsünüz ki? Bir dən üzr istəyirəm, səy, mənə ürəyim partlayar, ürəyim partlayar. Məsəl səyin, mən ora yaxın dövlətdən birinin hansın deyəbilərəm. Poli çuriya, poli qanqa ey. Düzləridir. Ooo! Gəl, başda. Yo, qurtuluşun yoxdur, başda. Vay, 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 vay. Başda. Bunu da elətdir. Haydi. Sizə də maraqlıdır. Maraqlıdır. Lal meri patır, rəqiyə bala çulə lalara, lal meri patır.
rak yo pala chule la la ra sin hari da se puri da shah pas kalandar. Puri, Ganga! Yesine bilirsin ne dediği. Hint bahlarda da benzer biraz. Dilleri bildi. Yezinə, Aycan, bu xarici ölkələr də belədir. Gəlsin, ola bilsin bizim mahnını örgənsin, amma onun mənasını başa düşməsin, örgənirlər. Biz deyilir, xarici ölkələri, məsələn, Farsı siz bilirsiniz, mən bilirəm. Məsələn, Farsda oxuyuram. Ruzi ki aşık şodem, arzu daştem, şeytan budem dünya ro. روسر میذاشتم حالا مثل مرغی بالو پرم شکسته افتاده ام از نفس خسته ام خسته حالا مثل مرغی بالو پرم شکسته افتاده ام از نفس خسته ام خسته. Maşallah. Aa, ne güzel. Mesela Türk mahnısıdır ama Farsa çörbüler. Sen necə oldu sen ona dəvət elədilər? Artıq neçə ildir dövlətdə? Hələ oğlanlardan zaten gəlir yenə kimsə. Aa, dövlətlərdə oluram. Hə, artıq ikinci səfərimdir Pakistana. Hələ ondan sonra İspaniyaya getdim, ondan sonra Həştərxana getdim. Bilirsən niyə sordum? Dedim bəlkə haradasın İfaya Pakistan dilində? Yox, Fars dilində oxumuşam. Amma Pakistan dilində yoxsa? Hay. Salam aleyküm kardeş, hoş gelmişsiniz. Ya Allah, hoş geldin. Selam, yakın. Ayça, gelen var yine. Aa, salam. Emi kızı, salam. Hoş geldin, emi hoş geldin. Emi oğlu da. Ben şahat oldum sen görmeye. Şahat oldum. Gel keş, gel keş. Hadi bu oradan sonra da. Ne kadar mısın? Gelen kim de ben bize kaçan mahnı Hayat bazen öyle insafsız ki küçük bir boşluğundan yakalar hissettirmez en zayıf anında seni ta yüreğinden yaralar ellerim kollarım bağlansa da başımda kasırgalar kopsa da sen tüm gücünle karşı koysan da seni acımasız sevdaya salar sen de benim kadar gerçekleri görüyorsun beraber olamayız benim gibi biliyorsun bir başka dünyanın insanısın yavrucağım sen kendi dünyanın toprağında büyüyorsun sen de benim kadar gerçekleri görüyorsun beraber olamayız benim gibi biliyorsun bir başka dünyanın İnsanısın yavrucağım Sen kendi dünyanın toprağında büyüyorsun Hayat bazen öyle insafsız ki Küçük bir boşluğundan yakalar Hissettirmez en zayıf anında Seni ta yüreğinden yaralar Ellerim kollarım bağlansa da Başımda kasırgalar kopsa da Sen tüm gücünle karşı koysan da Seni acımasız sevdaya salar
Sen de benim kadar gerçekleri görüyorsun. Beraber olamayız benim gibi biliyorsun. Bir başka dünyanın insanısın yavrucağım. Sen kendi dünyanın toprağında büyüyorsun. Sen de benim kadar gerçekleri görüyorsun. Beraber olamayız benim gibi biliyorsun. Bir başka dünyanın insanısın yavrucağım. Sen kendi dünyanın toprağında büyüyorsun. Bəli, möcüzədir, möcüzə. Ay, təcrübələr. Danış görmək necə sən, nə edirsən? Sən Türkiyədə yaşayırdın, nə deyil? Türkiyədə yaşayırdım. İndi gəldin, köçdün bura. Artıq neçə zamandır burada yaşayırıq. Burada, artıq buradasınız. Niyə köçdünüz, niyə oradaydın, niyə gəldin, niyə getdin, niyə döndün? Nə deyim? Yenə belə davam eləyəcək, yenə gedəcək, gələcək. Amma ki, əslində yaşayış yerimiz yəni Azərbaycandır. Sən yoldaşın Azərbaycanlıdır? Yox. Türkdür. Ona görə köçdün. Ona görə köçdün. İndi yoldaşın burada nə işləyir? Memardır, tikintidə işləyir. Onun işlərinə görə ən çox demək olar ki, gəldi. Təbii ki, mən də öz sənətimi istədim, davam edeyim. İstəmədim, yarıda qalsın. Həm də ona görə gəldik. Həm də ona görə gəldik. Onda, bax, haydi, bayaqları Görhan Pakistan mahnısı ilə oluşan partlatı da. Toluşu mahnısın da. Baba, kesin mənim, toluşu mənim. Oxu. Temur əmi. Qəşəyim, fars mağını çoxdur. Bax, mən də bir dənə, bax, bax, yaxşı mən baxıram. Baba, yaxşı baxı. Çı qəşəngi, çı şini, çəmə toluş əzəvun. Çı bəzdim, toca şoneye, çəmə toluş əzəvun. Bay, bay, bay! Çı qəşəngi, çı şini, چما تلوشا زبون چه بزدم توجه شانه چما تلوشا زبون هی هی جان جانم آی امی Vəsal be, vəsal. Bax, görürsən, adamın kürəkəni olanda, yeznəsi olanda beləsin. Maşallah, bütün dillərdə bəzər. İndi qardaşız qızı görüm, görək hansı dildə oxuyacaq. Hansı dildə oxuyacaq. Hay, tas başlayı. We always love you. We always love you. You, my darling, you. Bir memories, that is all I'm taking with me. So goodbye, please don't cry. We have no, I never choose you need, and I will always love you. Thank you very much. Okay, okay, okay. Aytaç,
acaba? Ora, bura. Məsələn, o yoldaşının ailəsi türkdür. Nikişcə məsələn, Nigar, hazırlan. Yoldaşın ailəsi türkdür. Adətlər, ənənələr. Çünki bizim qızlar ora gedəndə biraz darıxırlar da, ki, adət-ənənələrə görə biraz sıxılırlar. Orada sən ən narahat edən adətən. Orada qaynanalar hər şey çox qarışır, düzdür? Bizdə heç elə deyil. Əslində, mənim yoldaşım gil tərəf Avropalı sayılırlar, təmiz Avropalıdırlar. Yəni, İstanbulun Avropaya tərəfindəndirlər. Avropa yaxasında yaşayırlar. Ha? Tamam, o Silivri deyilən bölgə var ki, oradan gedirlər. Yəni, onların kökənləri də Bulqar-Yunan əsillidirlər. Ona görə, yəni, müasir ailəyə gəlir. Siz də ailəyə yoxdur, deyəsən. Var, amma... belə deyib, Trakya adət-ənənələri var, yəni Türkiyənin. Ən belə sənə qeyri-adə gələn hansı adət-ənənələri 9-8 musiqilər var. 9-8, necə 9-8? Musiqilər var ki, onların rəqsləri çox maraqlı. Ritmi necə deyim, məsələn, onların bir mansıları Abə kaynana, nə yaptın sən bizə? Amma mən sevirəm onları. Nəyini sevirəm? Yaşamağı bacarırlar. Yəni belə dəli dolu yaşayırlar, əyləncəlilər, əyləncəlidirlər. Həyat insan bir kərə gəlir. Vallahi buyurur. Doyasa yaşamayasan. Yaxşı, təvam eləyəcəyik biz. Amma onu bir dənə. Mən gözüm üstə. İşdə bir dənə. Allah deyib bizə dənə. Biraz daha aşkı yitiriyor yüzündeki gökkuşağının arılı rengi sabahlara yakın sessiz gelişlerin hırsız gibi kararsız kararlı yatağımdasın 40 yıllık yabancı Vazgeçtim yana yana Seni sevmeyi ağır ödüyorum Kahretsin yana yana Seni sevmeyi ağır ödüyorum Biraz daha aşkı yitiriyor Yüzündeki gök kurşanın arılı rengi Sabahlara yakın sessiz gelişlerin Hırsız gibi kararsız kararlı Yatağındasın 40 yıllık yabancı Vazgeçtim yana yana Seni sevmeyi ağır ödüyorum Kahretsin yana yana Seni sevmeyi ağır ödüyorum Kahretsin yana yana Seni sevmeyi ağır ödüyorum Vazgeçtim yana yana Seni sevmeyi ağır ödüyorum Vazgeçtiğimden, düşlerimden Yaralıyım bin yerimden Ben değilim seviştiğin affedemem Beni affet gidiyorum Vazgeçtim
yaşa sana geri dönüyorum. Vazgeçtim, yapamıyorum. Kaçtıkça sana geri dönüyorum. Vazgeçtim. Çetin mahnısıydı. En çetin mahnısı. Çok sağ ol. Bundan da çetin mahnılar oldu. Diyar, bizim ümumiyyətlə Teymur əmim belə bir oyunumuz var, şayələr. Bunsuz bizim bir günümüz olmasın. İndi mən istəyirəm ki, o şayələrə Nigarla başlayayım, sonra belə-belə davam edeyim. Yaxşı Nigar. Onda Nigarın şayələrinə başladı. Nigar, aha. Gündəmli olmaq üçün. Maşını tez-tez divara zada vurur ki, saytlar ondan xəbər yazsın. Heç vaxt olmuyor. Heç vaxt. Mən də birinci dəfə də eşitdim. Heç vaxt olmuyor. Amma biraz çətin işləyir. Hər dəfə özümə bütün 5 mil ziyana salır. Aa, günləri vurdum ağaca, niyə yazmırsınız? 5500 manat harcı var. Niye yazmışsın? Ben yazdım da. Güzel uçarsın şeyde baba. Ama sen 1-2000 bir saytlar. Ama yaxşı şey yazsın da yaxşı yalan söyler. Ay yaxşım. Nigar'ın dostu ona ad gününde bahalı telefon alıp, Nigar ise həmin dostunun ad gününü ümumiyyətlə yaddan çıxardı. Dostu da zəng vurub telefonunu istəyir, Nigar da qaytarmır. Qaytar da cəmatı telefonunu. Bunu sənin dostun yayıb ha. Dostun deyib xayiş edir şayələr onu yazdım. Ay, mən də xoşbəxtəyim. Deyib xayiş edir şayələr onu yazarsınız da. Qaytar da telefonunu cəmatı, niyə qaytarmırsan? Kim bu elə? Şayələr məni zəng edir. Zəng edir telefonu qaytar. Yox, de, birim bu oyunu alacaq. Hədi, dişindən biri diz çıxacaq. Birim bu oyunu alacaq. Yaxşı. Nigar şəkillərdə qəşək görürsün deyə bütün günü əlində fotoşoplu şəkillərini düzəldir. Yox, bunda rəhbərəm yəni. Yox, fotoşop eləmirəm. Make-up var da. Make-up çəkirəm ki, təmiz düşsün. Onda mən də öyrət də nə olar. Mən öyrənə bilmədən çəkirəm. O proqramı göndərəcəm. Yolla mənə, hamısını yolla. Göndərəcəm o proqramı. Nigar, səndən keçdik. Hə, nə yaxşı. Hə, keçdik. Nə yaxşı qurtardıq. Və mən keçirəm Teymur əmiyə. Əmimiz. Teymur əminin cavanlıqda o qədər fanatı olub ki, yolda açki ilə və Panama ilə gəzib ki, onu heç kim tanımasın. Olub. Canım o yəni. Danış o günlərdə. Neyinirdilər əmi görəndə? Konsertlər falanlar olurdu əmi də o illərdə. Dəhşət konsertlər olurdu. Fanatlar da çoxdu. Yəni, bir sənətkar kimi, mənim özümə yox, bir sənətimə görə onu eləyirdilər. Hətta o vaxtları... Yox, əmi, sən də özünə görə, səndə bir şirinlik var, adam belə... Bilə yapışırsan, ey adama, ey adama, Demirsən axı bayaqda. Deydi ya bunu. Bir şirinliyi var, ey adama. Uzaqdan belə gəl deyə bir şirinliyi var. Bunu gör, həmin cavanlıqdan olub da. Bir iki dəfə sənətçilərin içindən 21 bolqa vardı. Deyəcən, saxlayıram, onu almışdım. Doğrudan. Neçənci ildə əmək, maraqlıdır. Neçənci ildə almışsan onu? İlk dəfə maşının Moskviç olub. Bax, bu qabalı neçənci ildir? 59. Ay, sağ ol. Həmə 59-cu ilin qabalı olub. 59-cu il. Bir məndə olub, Moskviç. Bir də Cavanşir Məmmədovun atası İrşad Məmmədov da olub. Moskviç. O da böyük sənətkarıdır, həm muğamdan əruz vəzindən dərsləyirdi, həm də ritimdən, qabal ritimindən o dərsləyirdi. Orada, deməli, bir də 1964-cü ildə 21 volq almışam, onu saxlamışam. Əmi, 1961-ci ildə, 1961-ci ilin buraxılışıdır o, yoxsa maşının ili neçənci ildir? İli 64-dir elə.
İli də 64-dür. Çünki elə üzr istəyirəm. 61 yox, 64-cü ildə bəli. Təp təzəsinə elə birinci siz oldu. 54 il eləyir də deyəsən. 54 ilin. Bəli, bəli. Amma 64-cü ilin Volqası. Volqasını indiyə qədər saxlayıram əmisən. Hər bir mefirlərə çıxanda çəkirlər, onu göstərirlər. Amma ona nə qədər pul verərlər? Özü ağırlığa qədər pul versələr vermərəm ona. 1 milyon da. Amma yadında qalıb onun neçə almışdı? Rus rubli ilə nə qədər neçə almışdı onu? Öz qiyməti 5500-dür Rus rubli ilə. 5500 rubl. Hə, amma biz onu alırdıq 10 minə. Hə, 10 minə alırdıq və 72-yəcən onu sürdüm 1972-ci ilə qədər. Ondan sonra 24 çıxdı. 24-ü də ilk dəfə əmin aldı. Ha, onu saxladı, satmadı. Onu satmadım. Saxlayıram, indi də saxlayıram. Ay, canım, maşını da görmək istəyirəm. Böyük məmnuniyyətlə. Mən də. Ən bir dəfə mən gəlsəm. O maşını saxlayanda, o konsertin qabağında, o balalarım, qızlarım gəlib onu öpür, pomada qalırdı onun. Vay, vay, vay. Sonra da deyirlər ki, Əmrah belə yazdı. Ağdı. Maxsum belə yazdı. Vay, canım. Volqada, ey, pomadalar. Qalırdı. Yəni, o da sənətin istəyindən. Hə, sənətin istəyindən. Valla, mən istəyərdim, həqiqətən istəyərdim ki, o Volqanı bir dəfə də mən öpüm. Sən mi deyim? Qurban olaram, qızım. Allah, Allah, hər əvədim, valla. Əlbəttə, ixtiyarız var. O Volqanı öpürsən. Əmini Volqası deyə o. Əminin sənətini öpürsən. Sağ ol, qızım. Öpək. Şələşəq öpək var. Əmin gətirsin, bir dənə öpək aparsın. Əmini Qəti o gəncliyin yadigarıdır, qalır. Teymur əmi, bir müddət efirlərə çıxmasa, tamaşaçılardan, televiziyalara zənglər gəlir ki, Teymur əmini verilişə çağırın. Bu nə deməkdir? Teymur əmini indi də sevirlər, o vaxtı da sevirlər. Bir ara məsəl üçün hansısa verilişdə olmasa, zənglər gəlir ora. Əlbəttə, o hər kəsənin bütün hamısı, məsələn, 10 milyon Azərbaycan, bir nəfəri istəyə bilməz ki, onun da bütün burada oturan sənətçilərin hamısının özlərinin sevənləri vardır. O sevənlər mütləq narahat olur ki, görəsən niyə çıxmır, niyə olmur, nədir, zəng eləyirlər filan. Buna görə... Əmi, bir dəyin də soruşum ki, Canələ Əkbərovla möhkəm davamız oldu, nə üstündə olub? Heç vaxt onunla dava eləməmişəm. Heç vaxt? Hə, olsaydı, deyərdim əmi canı. Əmi canı deyərdim. Əmi canı deyirəm. Heç vaxt dostam, bütün sənətçilərlə dostam, cavandan tutmuş yaşlılarına qədər. Soruşa da bilərsiniz özlərindən. Heç kimlə mübahisəm zadım olmuyor. İndikilər bir-birlərinə şikayət edirlər ki, mənə toydan burdu. Dedi ki, onu tutmuşsan, mən sənə daha ucuza gələrəm, mən gedərəm. Sizdə də var idi elə şeylər. O vaxt. O vaxtlardan qızım olub. O vaxtlardan olub. Məsələn, o vaxtları 10 günlük dekada deyilirdi o vaxtları, Cabbar əminin qızı danışırdı bunu. Deyir ki, Cabbar da getməli idi ora, o həmin 10 günlük dekadiya. Xəbər gəldi ki, Cabbar əmisiz qaldız. Çünki gedib deyə bilər ki, onda Üzeyir bəy rəhbər, Üzeyir bəy gələ bilmir Cabbar əmi. Bərk xəstədir. Getdik, dedi, mən gedəmmərəm, ölürəm. Gedəmmərəm. Görürsən, bu işlər o vaxtda var. Var imiş. Yəni, indi də elə var, bəlkə də əsrlər boyu davam eləyəcək. Deməli, o vaxtda belə şeylər var. Hə, var idi. Əmi, keçək o tərəfdə rahat əyləşək. Gəldir, bir dənə oxu. Biz də keçək o tərəfdə əyləşək. Gecədən
gündüze geldik. Bu ömür yolunda yüz yüze geldik. Zulmet bir geceden gündüze geldik. Ya sen ahırda biz göze geldik. Ne olur Allah'ım ayırma bizi. Ne olur Allah'ım ayırma bizi. Deyesen ahırda biz göze geldik. Ne olur Allah'ım ayırma bizi. Dulce Byte,
Hal-hazırda əlimdə görmüş olduğunuz bu vitamin uşaqlarımız üçün möcüzədir. Bəli, uşaqlarımızın sağlamlığı üçün Dulce White-ı seçirik. Zamanə uşaqlarının ən böyük problemi nədir? Diqqət çatışmamazlığı, beyni, fikirləri bir araya gətirə bilməmək, məktəbdə hər zaman üçün müəllimələr nə deyir? Uşaqların sanki ağlı başqa yerdədir. Dəcəl olurlar, hiperaktiv olurlar, iştahsız olurlar. Bunun isə tək bir çarəsi var, bütün vitamin komplekslərinin bir arada olması. Gördüyünüz bu Dulce White, sevimli tamaşaçılarımız, sizin uşaqlarınızın sağlamlığı üçün möcüzə olacaq. Uşağınız elə biləcək ki, hər dəfəsində fərqli oyuncaq şəkillərində hazırlanan, bax bu bizim özəl Dulce White-ımız, onların şirniyyatları, onların şəkərləridir. Elə məhz bu Dulce White sayəsində uşaqlarınız sağlamlığına qovuşacaq. Hər bir valideynin borcudur. Gələcək nəsilə sağlam övlad yetişdirmək. Elə isə seçiminiz Dulce White olsun. Aytaç, toylar az olduğuna görə Instagramda onun bunun dükkanlarını reklam edib pul qazanırsan. Nədir? Yox, elə şey yoxdur. Vermirlər pul. Verirlər, amma ki... Nə qədər verirlər? Nə bilim, deməyim də burada. Boynuyor ki, burada nə bilim, 200 verirlər, 100 verirlər, 300 verirlər, 500 verirlər. Mən inanmadım, ne 200, 100? Yo, az verirlər, yo, bizdə çox verirlər. Ağılın xaricə getməsi, ne? 3000-ə, 5000-ə, 10000-ə. Nə qədər verirlər? 200, 300, 500, belə bilirəm mən. Hə, elədir. Aytaç, uşaqlıqda qohum toyunda oxumaq videosu yayılmasın deyə kaseti qırıb. Qırmısan, hə? Qırmamışam. Aytaç Rusiya toylarını monopoliyaya götürməyə çalışır, amma rəqsanə qoymur. Ona görə də rəqsanə ilə danışmır. Oy. Yox, qətiyyən, yəni, elə bir şey yoxdur. Yoxdur. Hürmətim var rəqsanə xanıma, qızına da, yəni. Linətə axırıncı dəfə mahnı vermişsən, düzdür? Hı-hı. Linətdən sonra kiməsə vermişsən? Ebru Yaşara vermişəm. Nətiyə verir? Özün yazdı o mahnıları. Hə, Linət bunu sən... Sanın yazsın, həm İki dənə mahnı oxuyubdur Linət səni. Yox, birini oxuyub. Birini oxuyub. Linətə vermişsən mahnı, hə. Hansı mahnıdır o belə? Benim hayatım kırmızı. Benim hayatım kırmızı. Kırmızı. Neçəyə verdin, neçəyə sattın o mahnı? Yox, pulsuz verdim. Gəl məni yemə, Aytaç. Aytaç, həməri reklamdır, həməri reklamdır. Gəl məni yemə, Aytaç. Neçəyə verdin? Yox, pulsuz verdim. Allahın say, saçlarım tökülsün. Yox, hələ ki reklamçı lazımdır, düz deyil. Pulsuz verdim də oradan. Hələ ki reklamçı lazımdır. Böyük sənəti var, sənətini sevdiyim üçün. Qəşən səsi var. Ondan sonra kimi verdin? Ondan sonra Ebru Yaşara bu yaxınlarda verdim. Nazan Şoraya verdim. Ona neçəyə mahnı satdın? Demək ki, ona da pulsuz verdim. Pulsuz verdim ona. Ay qız, reklamdır da hələ də. Reklam edir ki, qoy gələcəkdə pul gələcək. Belə şey olar əmi. Doluyurlar bunlar məni. Necə bəyəm? Açsa, sən onu da bir dənə qeyd elə ki, qoy bilməyənlər də bilsin ki, Aytaz bizim, Allah rəhmət eləsin, gözəl sənətkarımız Vidad Bərdəlin qızıdır da. Onun qardaşları da super oxuyurlar. Ola bilsin, efirdən oğulları o qədər biraz tanımırlar, amma məsələn, bir qardaşı tanıyıram, Əhməd. Əhməd haradadır. Əhməd haradadır. Qalxır Himalay dağının üstünə. Yəni, orada bir dənə zəngurlərə vurur, təzdən düşür aşağı. Doğrudan da çox mərtəşəm səsləri var. Atam kimi oxuyur, deyirlər o, ha? Yəni, atamın səsi kimi ola bilməz. Yəni, amma atamın səsində hərəmizə biraz-biraz paylanıbdır. Biraz-biraz düşüb hərəmizin. Eşitmişik ki, Aytaç həkimini məhkəməyə verib. Plastik əməliyyat həkimini. Plastik əməliyyat eləyən oxşayıram, deyəsən. Belə qorxuram ki, sən burnunda plastik. Yox, yox. Yox da xoq qızın burnunda plastik əməliyyat. Yox. Yox da əməliyyat, yox. Baxım, qaldım. Yox, yox. Yox da, yox da. Yox da, baxdım, yox da. Bir dənə də sual verim ata ilə bağlı, ondan sonra keçərik oxumağa. Aymışə, qurban olum, çayı süzmüşəm, qalıb mətbəxtdə 2 saniyə. Həmşə belə olmur, Rosa. Əmə həmşə belə eləmək. Əmsi əli bəlkə. Söhbət maraqlıdır, çay yara düşmür. Bəli. Ata ilə bağlı, bax, istəyərdim bizdə nəsə bir xatirəni danışasan. Ya, məsəl üçün, ata uşaqlardan ən çox kimi sevərdi, kimin səsini daha çox bəyənərdi, kimə qarşı bir... Onlardan bizə bir şeylər, hə, əmi? Bəli, bəli. Yadımdadır, Teymur əmi də gəlmişdi, mənim bacımın adı günü idi, orada çox gözəl iştirak elədi. Teymur əmiyə baxanda o günlər yadıma düşür.
Yəni atamla bağlı çox gözəl xatirələrimiz var. Şey, yəni çörəyi təndirə qoymuşam. Ən çox da heç vaxt o yadımdan çıxmaz ki, atam bizi səhər-səhər dururdu, tütəklə oyadırdı. Tütək çalırdı. Biz də bəzən əsəbləşirdik. Atam tütəklə oyadırmış. Sən oyadırdı. Da sən durdun. Bu niyə bu qədər yadı? Ərəb tütəyi var idi belə. Sevirəm də belə ailələri. Əmin. Nə, bəs sizin yadınızda nə qalıb Vidadi müəllimlə bağlı? Ruhu şad olsun. Vidadi müəllimlə demək həm dövlət tədbirlərində, həm də toylarda çox iştirak eləmişik. O bizim xeyir işlərdə, mən onların xeyir işlərində, ad günlərində iştirak eləmişəm. Bir, nə deyim, Allahın bir ona verdiyi o talant bir başqa idi, amma sənəti bir başqa idi, onun xasiyyəti də bir başqa idi. Deyib gülən olub. Deyib şən adamıdır. Ay da çox mahnıdır. Meyxana da. Meyxana stilində də Hacı Dağlı var. O da meyxanaçıdır, yəni onun mahnısını oxuyuram. Mənim mahnım deyil yəni. Emil bir verilişdən sonra
Əli Mirəliyevə qarşı çox pis bir yəni hərəkət eləmək istəyib, əl qaldırmaq istəyib, amma atası icazə vermir. Elə bir şey olubmu? Yox, əl qaldırmaq yox, halda eləməsin. Biz böyüyə ümumiyyətlə heç o tərbiyəni almamışıq. Amma ki, əl qaldırmaya bir balaca indi o konflikt olub, bir yüngül var idi belə, biraz hissənmişəm, amma soyumuşam sonra. Yəni incimişdim Əli müəllimdən, sonra soyumuşam. Əli müəllimdən incimişdim. Bəli. Əslində, Əli müəllim, Teymur abi, sözün belə üzə deyən insandı da, ondan inciməyin məncə bir... mən onu çox istəyirəm, belə sözü üzə deməyin. Mən də çox istəyirəm onu, mən uşaqlıqdan tanıyıram deyə. Hə, bəlkə uşaqdan tanıyırsan deyənə bir incilik olur. Bir balaca həm də ki, o özü də bilir də, bir balaca gözlərin qabağında böyümüşəm, biraz ərköyün fasonun. Ərköyün yoxsa əsəbi? Yox, biraz ərköyün böyümüşəm olan gözün qabağında. Ha, ona görə deyəcək. Ona görə biraz. Yaxşı, Emin aktor olmaq istəsə də atası deyib ki, səndə aktorluq istedadı sıfırdır. Bu sənətə gəlmə, bala. Yox, elə şey olmuyor. Elə şey olmuyor. Yəni, var istedad yoxsa yoxdur? Bundan sonra sən seriallarda da çəkə bilərlər yoxsa? Nə bilim, valla onu yəqin... Sınaqdan keçirsinlər. Sınaqdan keçirsələr yaxşı olar, amma inanmıram. Mən valla, hər öz işinə məşğul olsa yaxşı. Onun heç aktorluğa olmağa heç ehtiyac yoxdur. Hər öz işinə məşğul olsa yaxşı. Atası gözəl sənətkardır. Amma özü də müğənni kimi sənətkardır. Ay, canım. Xanəndə aktor ola bilməz, amma aktor xanəndə ola bilər. Çünki xanəndəlik aktorluqdan biraz asandır. Amma aktorluq çox çətin sahədir. Çox çətin sahədir. Ona görə... Amin, onu deyən, xayiş eləm, mən çox xayiş eləm, sizə ehtiyacım var elə. Mən bunu gözləyirəm ki, mən toylara azada gedim, deyəm, xayiş eləm, bir dənə əmməli qiymət verəm. Nədən saçların bəyazlanmış, arkadaş? Sana da benim gibi çektirem mi var? Okuyabilir hemen mi? Okuyabilir hemen. Dehşet, ben böyle ses birinci defa görürüm. Allah! Bana, emin bana kıymet verdi. Hemen toylara ne şey yedin, ne masraf yedin. Neçeye gidebilir emin? Aşı day bu, saysız pula. Yo, əmi, bir dənə qiymətdir, qurbam. Onun qiymətini dedə, xayiş eləm. Ona bir dənə qiymət qoy. Xayiş eləm. Əmin sənə 5 verdi. Əmi, bu oyun əsas sizə aiddir. Tapmaca deyəcəm. Tapmaca. Tapmacanın axırında açması nə olacaq? Hansısa bir müğənninin adı. Of. Tapmacanın açması müğənninin adı. Hansısa bir müğənninin adı. Qırdırın anında gözlərini. Bazarda satılmaz. Nigar aktivum. Tərəzidə çəkilməz. Baldan şirindir, amma yeyilməz. Kim ola bilər o? Valla, yenə gəncləri qarala ilə əmi qaralayıb tutubsan, əmi çox dərinlərə aparmaq ilə. Əmi nə bizim bazarda hansı satılır, hansı satılmaz. Baldan şirin yiyilməz. Kim? Damla. Damla. Bu da elə bir adlıdır ki, biz ki inciməsin də. Ya, düz deyir də, amma yeyilməz, düz deyir. Toyda düğündə gəzər, səsi aləmi bəzər. Əlikürəm bayramı. Yəni, toy müğənisi də, yəni toyda ən çox görsənə. Şəbnəm ola bilər. Şəbnəm? Şəbnəm çox toya gedir ki. Şey, Manaf Ağayev ola bilər. Həmi, kim olsun? Elə hamısını düz deyirlər. Açmaz, uçmaz, yerə düşsə beli sınmaz. Bir şey günü. Şey, yuxardan bıraxırsan, yerə düşəndə düzdür. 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 Ağzı var, dedim açmaz, uçmaz, yerə düşsə beli sınmaz, düz dedi, pişik düşəndə də beli böyle olur. Pişik düşəndə belim qoymur, ayağı düz. Deməli kim oldu? Pişik günü. Pişik günü. Ağzı var, dili olmaz, yüz ağac vur, çığırmaz. Özüm. Özün? Niyə? Özün? Özün. Çünki möhkəmə.
Möhkəm. Danışmamağıma, susmağıma baxmayaraq möhkəm. Yaxşı. Bağda yeyir, bağda yeriyər gəzər, az-az görünər gəzər. Oxşuyar bir yumağa, qorxuram əl vurmağa. Buyur Aytaç xanım. Sən yaxşı tapırsan bunları. Mən qərmisənsən. Qərmisən. Hə, sən kimi dedin? Eza? Eza. Ola. Hə, əl vurmağa, nə bayədə. Əl vursan şəkili vəzirəcəm. Gördüyüm, Aytaç xanım tapıram sən maşallah. Mən bunların üçündə o da, mən bilirəm. Əl vurma, əl vursan. Tapmaca üzrə mütəxəssisəm. Bunu sən deyəsən, Nigar. Yaşa, yaşa. Nənə də var demə. Ağzın açar, zəhər saçar. Vay, vay, vay. Onu görən... Orsor o zəhərindən ona saçacaq. Onu görən geri qaçar. Məncə... Kim kimdir? Aha, bir fikir... Ağlar dalaşmışdı nə? Hə, əlim bir əliyim. Əlim bir əliyim. Hə, o düzdür. Anca, başqa heç kim ola bilməz. Əlim bir əliyim, başqa heç kim ola bilməz. Emilin bana tikan çıxdı yüreğindən, gördünüz? Sağ ol. Yürək sakitləşdi. Gündüz yatar yuvada, gecə gəzər obada. Gecə kimi bütün günü gəzən müğənilərdən. O gün mən... Şəhərdə mən də gəzirdim, gecə biz bir idi, iki idi, Günay İbrahimli ilə biz içəri şəhərdə rastlaşdı, o da gedirlər oturmağa, çay içməyə, dostlarına, bu normal haldır da, bu yəni... Yaxşı, gündüz yatar yuvada, gecə gəzər obada. Dedi də Günay İbrahimli. Günay İbrahimli. Gecə onu görüb də. Mən yazdım Günay adını çəkdim, aldım günahımı. Olsun, mənə var burada. Yaxşı, gəh əylər, gəh qalxar, həmişə bizi qabaqlar. Gah əylər, gah qalxar, həmişə bizi qabaqlar. Çox qəribə tapmacaq. Kimdir? Gah əylər, gah qalxar. Həmişə bizi qabaqlar. Kim olar o? Qulağıma deyim. Emil, sən bilirsən onu da, dey. Əmi bilir. Amir, glöqatını verirəsən. Gah əylər, gah qalxar, həmişə bizi qabaqlar. Ömrüm var. Əvvəli biraz adamı çaşdırır, əylib qalxma. Nəyə bir dənə dedin? Gah əylər, gah qalxar. Gah əylər, gah qalxar. Həmişə bizi qabaqlar. Məncə Samir Aldo'dur. Samir Aldo. Əmi tanıyırsan? Əmi tanıyırsan Samir Aldo'nu. O nə idi əmi? Samir Aldo'nu dövdə. Bu mənim yezinəm həmişə sözün düzün danışar. Bəli. Əmi, doğrudan Samir Aldo'nu tanıyırsınız? Mən müşriqin üzüldən tanıyıram. Yezdənin. Mənim düzüm lan. Çaymı çəcəkdim. Qardaşdır Samir Aldo. Kəklik daşda gəzər, qələm qaşda gəzər. Görəsən o nədir ki, həmişə başda gəzər? Bəncə bu ideyəzə. Maral Tahir qızı. Maral Tahir qızı. Düzdür, Maral Tahir. Düzdür, düz, sağ ol, Aytaç. Alejandro! Ali, Alejandro. Ali, Ali, Ali. Maral xanımın səsində, bir sizi... Yetdaq da bana okuya bilir. Fala-fala siqnallar var, ev. Doğrudun, doğrudun, onu oxunun üçün. Ali, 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 Ali. Ali, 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 Kandro, heeeb. Doğrunu, o siqnalı hər adam qoyamır, deyil mi? Bəlkə də Temur Amin pabeydasında onlandır. Gətir onu Maraxanla bir yerdə gəlib öpəcəyik ona. Çiçək, mən Maraxan, gələcək o pabeydə öpməyə. Maraxan aramızı aldı. Temur Amin də oturacaq makinistə, Ali, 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 Kandro, eləyəcək. Var mı? Var, var o siqnalda. Var, ha. Gələniz qədər. İtalyansıdır. Ay, onu Alejandro da İtalyansıdır da. Aa, bəlkə numara hamı o siqnaldan qoydur və özünə onu erib. Ola bilər. Hə, ola bilər. Ağzına gələn danışır. Ay, bu ağzına gələn orada danışdı, kimizə gəldi. Bax, gör, kimdir? Hə. Kimdir ağzına gələn? Əmi, cavablardan qaçırsan, əmi, haa. Kim sənə qardaş? Emin çağırır. Emin? Ha, bir dəqiqə gözlək. Emin çağırır, Emin özü azmış. Kim qardaş?
Abi gələn var. Emin, dur, dur. Emin, simsat falan elvindir. Dur, indi qovacaq olubu, bırak. A, qardaş, tam nə elvindir, simsat falan. Onu mən çağırmışam ki, gəlsin bizə, bizi müşahid eləsin. Müşahid, abi, vədi sərin göz asılan gibi kişiyle doldurursun evi ya. Ha, gəl, gəl, xoş gəlmişsən, Elvin, gəl. Xoş gəlmişsən, sağ olun. Qaynatım, Elvin, bunun üçün alıb, evi xoş gəlmişsən. Qardaş, sən onu qoy çöldə, özün gəl. Onu da yətirsin. Gəlin, gəlin, xoş gəlmişsiniz. Nigar, dur bəkə, durun bir lan, hazırlana qədər qəşəkdən mahnı, hə. Gəl, aynı gəl. Oh,
ikimizden oxunsun. Hərdən yağan yağışlar sənə mən söz toxunsun. Yazılan şirin nəğmələr ikimizden oxunsun. İkimizden oxunsun. İkimizden oxunsun. Süper. Canınızda gül var mı? Gül dibinden yol var mı? Gül dibinden yol var mı? Akşama size gelsem evinizde yer var mı? Evinizde yer var mı? Ay geler aydan beri, çay geler çaydan beri, çay geler çaydan beri. Ben yarımı görmürem bir neçe aydan beri, bir neçe aydan beri. Vəsməli gəlin, gözlər sürməli gəlin, gözlər sürməli gəlin. Bugün əziz bayramdır, qurban kəsməli gəlin, qurban kəsməli gəlin. Ay gələr aydan bəri, çay gələr çaydan bəri, çay gələr çaydan bəri. Mən yarımı görmürəm, bir neçə aydan bəri, bir neçə aydan bəri. Yeah.
sözüm deydi xətrinə Süzmeyi kimden öğrendin? Öğrendi can öğrendi süzmeyi kimden öğrendin?
nefes. Mən sizə deyim, heç birinizdən bir damcı geri qalmadı ya. Yəni nəfəs, diapazon. Maşın. Əmi verir. Əmi də mən deyim. 6-3 Galinwagen motoru. Maşallah olsun. Maşallah olsun. Sağ olun. Gözəl ürəyiniz belə qəbul elədi. Sağ olun. Maşallah. Əla, əla. Hə. İstəyirəm Aytaç, bir şey oxuyasan. Elə Emil'lə bərabər deyək. Bilir də. Hə, bir duet tutmaqlar oxuyaq. Wow. Dur, izləyicilərimiz üçün sizlər. Durun o zaman, durun. Oxuyaq. Bu aşk böyle bitemez. Bırakma, terk etme beni. Bu aşk böyle bitemez. Bırakma, terk etme beni. Atma beni ölümlere, atma beni. Götür beni gittiğin yere. Atma beni ölümlere, atma beni zulümlere. Götür beni gittiğin yere. Ah, sensiz ben nefes alamam. Buralarda hiç duramam. Tek başına yalnız kalamam. Beni bu da
Sağ olun. Əslində deyirəm ki, canlı daha fərqli olur, hə, əmin? Həlbəttə. Həmin əsl səsi ortaya çıxır canlıda. Kim necə oxudu, kimin səsi nədən, diapazonu, nəfəsli ciyəri nədir, həmin bəlli olur. Aparıcılara da söz Alo. Yoxdur. Bəli, bəli. Hə, Azən qonşu. Yox, aşı, nə susun, nə toy, nə toy. Qonşu? Yox, burada elə bir bu arvadımın qohumları yığışıblar. Evimizə bir qonaq gəlir. Zilə çıxdı kimsə? Başlayırlar ki, zilə yo, çıxdı. Yox, qızlar var, o iki dənə, o çox zildən oxuyurlar. Onlar... Sən yola salım geçsin. Deyim ki, geçsinlər də. Yaxşı, bu dəqiqə yola salırlar mən bu dəqiqə. Yenə başladın. Bax, qonşu şahit edir də, mən qurban olum. Mən başa düşə bilmirəm, bura mənim atamın evi deyil. Qada, konsert bəsdir də. Bura mənim atamın evi deyil. Sənin atamın evi deyil. Başa düşmədim, qızım. Necə yəni mənim atamın evi deyil? Şeydi, əmni, ata alıb da buranı bizə. Bizə deyəndə sizə alıb. Ondan... Mənim üçün alıb, zəmin mənim üçün yeznə üçün alıb da evi elə bilir. Oğlum. Bəli. Kürəkən. Sən bizim adət-ənənəmizi bilmirsən. Sən gəlib qızın evinə girmisən. Utanmırsan. Yox, yox. Bu nə söhbətdir, hə? Bu nə söhbətdir? Mən o qardaşımla danışaram. Əmi, evi... Əmi, atama demə, ağzımdan çıxdı bir dəqiqə. Qızın evinə girəm. Necə yanı demə? Necə yanı demə? Bu mənim qardaşımsa, bu sənə evi alıbsa, bu gecnəni hara gətirib bura? Mən gəl... Yox, o mən gəl... Olmaz oğlum, belə şeylər olmaz. O, əmi, qurban olmaq sən burdan əlim əyağım dəyməmiş. O, yox, burdan belə gedirsən. Mən neyimə? Belə gedirsən. Bir də axırıncı dəfə olsun. Ged öz evvə, qızımızı evvə apar ginan. Mən... Evində yaşa ginan. Qaynatan mənim üçün aldı bəm. Başa düşmədim. Bunu pal-paltarımı götürüm onda. Get pal-paltarı izadı da sonra göndərik gələr. Yer çıx, get burdan. Çıx, get! Nasabiz adam iş yazın. Dilindən çıxdı. Şey, mən gedirəm, bu evə bir dəqiqə qayıtmıyordum, görsən. Bugün deyil, patologa zədə göstərdin, onu niyə belə əsəbidir? Belə gedərsiz burdan. Dilindən. Hə? Getdi. Əsəbləşəcək. Qızlarım oğlanla düz elədim ya yox? Mətbəxtə bir yemək zadı hazırlamışam. Amma qardaş qızına görə keçmək olardı da. Gəlin, keçək, mətbəxə yemək rahatlamışam. Keç öyrə, gəl, gəl. Mən yemək zadı yiyən döyürəm. Gəl, əmi, gəl, gəl. Gəlməyinə gəlim, amma mən yemək yiyən döyürəm.